Örneğin neydi bunların en ağırlı, en qabağda gedən adamları? Azərbaycan xalqına bunlar zülüm verirlər fevral ayından bugünə. Nədir bu zülmün mahiyyəti? Sən demə pandemiyaymış, sən demə ölkədə xəstəlik yayılırmış, insanlara işləmək olmaz, evdən bayıra çıxmaq olmaz, dənizə getmək olmaz, bazara, dükana getmək olmaz, istirahətə getmək olmaz, məmləkətinə, ata yurduna getmək olmaz, ata ocağına baş çəkmək olmaz kimi bir qadağalar silsiləsində yaşamaqdayıq. Hökumət ancaq bu aylar ərzində bizə qadağalar tətbiq elədi, bizi cərimələdi, bizi evdən bayıra çıxmağa qoymadı, bizi normal müalicə eləmədi, bizə maddi dəstək göstərmədi, bizi işlərimizdən məhrum elədi, bizim bizneslərimizi məhv elədi, bazarı çöktürdü. Əvəzində nə görürük? Evlatlarımızın ailə qurmasına mane oldu. Toy keçirməyi qadağan elədi. Yaslarımızı qadağan elədi. Olsun. Ellə gələn yaz toy bayramdır dedim qabul elədi millət bunu. Nə baş verir? Bu hakimiyyətin qabağda gedənləri, ideoloqları, bu milləti 25 il sümürənlər və bu sümürülmənin senarisini yazanlar öz ailələrində toy eləyirlər. Kim idi bu xalqın ideoloji rəhbəri bu illər ərzində? Kim idi Azərbaycanda milli demokratiya haqqında, Azərbaycan sayağı demokratiya haqqında, Azərbaycan demokratiyasının müstəsnalığı haqqında palas-palas məqalələr yazan? Ramiz Mehdiyev. Kim idi Azərbaycanda seçkilərdə kadrları seçən? Ramiz Mehdiyev. Kim idi nazirləri, icra başçılarını, digər qəbildən olan hakimiyyət kadrlarını müəyyən edib, qovluqlarını düzüb qoşub İlham Əliyevin masasını yatızdıran? Ramiz Mehdiyev. Kim idi Ramiz Mehdiyevə bu səlahiyyətləri verən? 17 ildə İlham Əliyev. Nə baş verib? Baş verən nədir biz bilmək istəyirik. Necə oldu ki, birdən-birə bu dövləti yönləndirən, bu dövlətin ideolojisini istiqamət verən, müəllif olan bu ssenarilərə, indi də elimizin həvalə edildiyi bir nömrəli şəxs nə edir? Nəvəsinə toy eləyir. Əli-Əliyevə toy eləmək olmaz, Ramiz Mehdiyevə toy eləmək olar. Xeyr ola? Xeyrdirmi bu? Harda yazılıb bu qanunlar? Əslində bu qanunlar həmişə mövcud olub. Bugünləri məqalə yazıb, etiraz eləyir. Özünə qarşı olan hörmətsizliyə, bəzi məqamlarda da haqlıdır da, amma Allahı var başının üstündə. Onun kürəkəndin əlinə administrativ pozuntuya görə qandal vurulması, bu onun təhqir olunmasıdır. Və bu Ramiz Mehdiyevə görədir. Özləri bilərlər, hakimiyyət daxilində özləri bilərlər. Mənim bunda işim yoxdur. Amma bir ədalət olmalıdır hər bir şeydə. Mən bu məsələdə onun iradını haqlı sayıram. Amma, hörmətli Ramiz müəllim, hörmətli akademik, sizin qurduğunuz cəmiyyət deyilmi bu? Sizin tətbiq elədiyiniz, Azərbaycana gətirdiyimiz kilis standartlar deyilmi bu? Siz Azərbaycanın bir bölgəsindən çıxan adamları başqa bölgələrin başına əyləşdirən adam deyilsinizmi? Siz dördünüz ki, bu xalqı softlara bölən, bu xalqın içində seleksiya yaparan, bu qanı qarışıqları bu millətin başına çıxaran, deyir, nə tökərsən aşıva, o da çıxar qaşığıva. Mən sevinirəm ki, ilahi ədalət yerini tapdı. Mən ona görə həmişə Allaha sığınıram. Mən ona görə Allaha həmişə apeliyasiya eləyirəm. Allahı gətirirəm şahid kimi ki, ondan qüdrətlisi yoxdur. Siz idiniz Azərbaycanın ən qüdrətli adamı keçən il bu vaxtlara qədər. Ən qüdrətli iradə sahibi siz idiniz. Nə olub? İndi ailə üzvlərimizi cərimə eləyirlər. Toylarımıza gələn aparırlar polis bölmələrinə. Çox yaxşı. Bilin, hamı üçün bu ədalət mühakiməsi olacaq. Hamı üçün. Ya bu dünyada, ya axirətdə. Mütləq hamı öz qiymətini alacaq. Mən arzu edirəm, ona görə həmişə Allaha dua edirəm ki, Allah Taala sizin özünüzün hamısını yaşatsın və bu ilahi mühakiməni bəndələrin dilindən sizlər sağ ikən görəsiniz, sağ ikən eşidəsiniz, sağ ikən üzərinizdə hiss eləyəsiniz. Görün bu xalq nə hisslər keçirir.